Yağış yağır, rəqs eləyir gür damcılar, mahnıdadır. Bir dəvər yağış yağır, yarım gözləyir məni. Yağış yağsın da, yarın da gözləsin, amma islamaması üçün təbii ki tələsir. Siz bilmirəm nəyə tələsmişsiniz, gəlmişsiniz. Amma yox, vaxtıdır. 19:00 olan kimi 5-də 5 açır qaplarını sizin yüzünüzə taybatay. Və sizlər də təşrif buyurursunuz. Azərbaycanın bir nömrəli axşam şousu 40 pləkanlı 5-də 5. Və bu proqram, bu əyləncə proqram düz saat 19-da başlayır. Soyuq olur, sazaq olur, külək olur. Çöldə olan yağışdan xəbərimiz var. Şıdırğı yağış olur, yenə də tamaşaçılarımız gəlir. Bu sevgiyə görə hər birinizə ayrı-ayrılıqda təşəkkürümü bildirirəm. Bugün Damla xanımdan hədiyə verəcəm sizə. Görək, hansı tamaşaçımız Damla xanımın hədiyəsini qazanacaq. 2-50-50 manat pul mükafatı olacaq. Operatorumuz Akşino Balacanı göstər, ay sabah onu səni göstərəcək. O hədiyə deyəndə əlini necə elədin, onu təzəndən bir göstər. Əlini necə elədin, hədiyə dedim. Biri göstər onu. Yox, elə eləmədin, başqa cür elədin. Çünki özündə deyildin axı nə elədiyi. Belə elədin. Xəbərin olmadı, yes elədin. Bizimkilər deyilir, yes, ümumiyyətlə sevincək olanda. Damladır, yağışın damlası. Özü ilə sel gətdi, yağış gətdi, leysan olacaq bugün çıxmağımız bir balaca problemli olacaq. Amma ulduz 33-33-ə elən verişdən çıxmamış 2 dəqiqə əvvəl zəng çalın. Xidmət yüksək səviyyədədir və özünü doğruldu. Təşəkkürümü bildirirəm bütün orada işləyən heyətə və operator zəng çalan anda təkrar olaraq yığır sizə və söylür ki, haradasız, gəlirik. 2 dəqiqənin içində də oturursunuz maşına və gedirsiniz istədiyiniz ünvana. Bundan əlavə olaraq yük taksisi də xidmət göstərir. Yükünüzü bir evdən başqa bir evə daşınması yüksək səviyyədə və yaxud dostlarınızla oturmuşsunuz, yemişsiniz, içmişsiniz, keyfiniz əladır. Ayıq sürücü xidməti sizin xidmətinizdə, qulluğunuzdadır. Başlayaq əyləncəmizə rahatca. Əyləşin ekran qarşısında olan tamaşaçılarımız, bizim yerimiz rahatdır, çox istidir. Bəlkə də soyuqda olan var, bəlkə evində belə deyək, rayon yeridir, peçə odun atmayıb. Bir peçə, bir qəşək odun da atın, qəşək bir çay və yaxud da şəhərdə olan bir qəşək isti şərait yaradın. Bəlkə də elə əskərlərimiz var, hərbi xidmətdən bizə baxırlar, hər birlərini buradan salamlayırıq və şovumuz başlayır. Bir an olsa keçid edək, qayıdarıq studiyamıza. Xəzərin sahilində həyat var. Demişdi axı, qızı tezliklə qaçıracaqlar. Və nəhayət qızı qaçırdılar. Qaçırdı qızı. Hüseyəni qaçırdılar. Bəs siz oradan nə qələt eləyirdiniz, maymaqlar? İlin ən məzəli hekayəsi, ilin ən gülməli filmi Qız Qaçırma gəlir. Damla və Kənan Yusifov 5-də 5-də danışacaq. Həm söhbət, həm əyləncə. Axşamın keyfli şovusu 5-də 5-də olacaq. Öldüm axı mən, vidimə bax. Ayca. İlin ən maraqlı kino komediyası. Artıq 20-sində qala gecəsi olacaq, 21-indən isə bütün kino teatrlardan bu aydan söhbət gedir. Senari o cürə yazılıbsa da, yaradıcı heyət də o cürə çalışıbsa, aktor heyəti də təbii ki, o yüksək səviyyədə oyun nümayiş etdiribsə, onda o filmə gedib baxmağa dəyər. Və bu yerdə Azərbaycanda bir nömrəli tədbirlərə yox ha. Filmlərə, kino komediyalara senari yazan Fariz qardaşımıza, senaristimizə bir gürültü alqış edək. Çünki Qaynana filminə, mən demişəm ki, bir film olacaq Qaynana adında film. Ay Fariz, ona da senari. Fariz deyir ki, 30 min stonsu da qoy, mən onu yazım. Dedim mənə də. Bu, mən ölüm, sən ölüm söhbəti bunda alınmır. Qız qaçırtma kino komediyası çox maraqlıdır və artıq o teaserlardan da bilmək olur ki, doğrudan da əla bir film yaranıb və filmdən bir neçə nəfəri biz studiyamıza qonaq dəvət etmişik və növbəti həftələrdə yenə də qonaq qismində də onlar təşrif buyuracaqlar. Həftənin 5-ci günü bugün, yəni nə var bizdə? Görək bilirsiniz, elçilik. Bütün Azərbaycana səs salıb, elçilik. Elə qəşəng deyirsiniz, amma biz çox çətinlik çəkirik. Bu dəfə də çağırdılar
Bunlar deməli nişan takıblar, nişanlanıblar. Sonra araları deyib. Bizi mane olursan kimin o səs verir? Lazım yanı değil. Sen çöldə bu saat çıxardacağım deyim bir görək yanıq kərəm çal görə çalacaqsan suyun altında. Yaxşı. Yaxşılıq yox de insana. Hə, qoy bir danışım nəql edirəm de. Bu ümumiyyətlə elçilik məsələsi bir kinoya çevrilir, bir hekayəyə çevrilir və çəkib təqdim edirik. Hana o? Deyir zar mənə güldən ağır söz demə. O biri var ya saqqallı belə, bığlı. Deyirəm hərdən əsəbləşirəm. Ümumiyyətlə 5-də 5 heyəti çox maraqlıdır, hərəsində bir nazı var. Hərəsində bir ağla qulluq edir. Biri əsəbidir, biri, dedim birinə, yox onu deməyəcəm, çox elə şeylər var, evlə deyiləsi deyilər. Nəsə, harada qaldı söhbətim? Hə, elçilik məsələsini mənə zəng çal imkan verməzdir. Alo, bəli, alo. Əsəb, bəli, Xəzər televiziyasının. Hardan da izləyək? Zahur bəy. Bəli. Bəli, Zahur bəydir. Mən sizi əfirdən izləyirəm, sizə bəyə yuxudan artırıram. Aha. Mən zaman doğru ikinciyiniz olsun. Elə reytikdə. Mən sizdən nə istəyir? Xoş edirəm ki, aha. Xoşqədəm xanımı, Xoşqədəm xanımı. Aha. Evlə dəvət edirəm. Aaa. Xoşqədəm xanıma bir alqış eləyək bu yaxınlarda. 1-2-3 günün söhbətidir. Elə bir cinayətin üstünü açdı ki, valla bravo deyərdim o qıza. Necə? Valla, valla vermək lazımdır. Var, əməkdar jurnalist bəsidir. Milli qəhrəmanı verirlər hərbidə. Sən papağı belə fırla, bir dən görüm. Tərəqqi, hə. Amma dövlət başçımızın verdiyi əməkdar jurnalist, məncə... Qəşəng elə yerində oldu. Medal da veriblər. Mənə də verdilər medal. Əməkdar aparıcı. Əməkdar mədəniyyətçisi. Hə, dostlar. İmkan vermirlər. Gəh, zelfi telefon zəng çalıb. Bu məsələni mən yekunlaşdırım. Deyim, dəyəçiliyə nə tər yağış yağır. Bay, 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 bay. Belə şıdırğı yağışdı çöldə. Oğlan istəyirəm bir dənə, bir də qız yağış altında rəqs edə. O da olacaq Hind filminə bənzəyəcək. Nəsə, elçilik məsələsinə qayıdaq. Elçiliyin axırı necə oldu? Getdik. Bunlar əvvəlcə elçilik məsələsi, yəni nişan olub dostlar. Amma sonradan aralarında bir bazı incimə olub. Qız qaytarıb nişanı. Bizə də zəng çaldı ki, həmin ailə ki, gəlin bizim təzdəndən bu nişanımızı bərpa edin. Biz də geyindik, gecindik, bir maşın tutduq, müğənni heyəti ilə getdik həmin qapıya. Həmin qapıda nələr oldu, nələr, indi baxacaqsınız. Amma əvvələ qayıdaq. Neçə il bundan qabaq olan elçilik? Onlar bir-birlərini, bir ilin içində olan elçilik, onlar bir-birlərini imkan verməzsən. Bir il ərzində olan nişan məsələsi həmin onu ekranlarınıza gətiririk. Oğlan İmişlidən, qız isə Füzulidən idi.
Ha, buyur. Bak bu cüre. Bir il bundan önce onlar nişanlı olublar ve kızın yüzünü ona göre göstermedi. Kız koşulup başkasına kaçıp. Yani bu bize yani lazım olan bir şey olmadı. Yani dedik ki neye lazımdı? Gidip başkasından öz hoşbəxtliyini aktarıp tapıp. Oğlan da depresiyadadır, çok pis vəziyyətdədir. Mən də oğlan deyirəm ki, kızdan çoxa kardeş kız var, o olmasın başkası olsun. Birincisi, Allah Taala belə yazıb, yəni istəsəydi o cürə olardı. Gördünüz, alınmayıb, yəni pozulub sizin nişan məsələniz. Və sonra da qoşulub başkası birisinə gedib toy olub artıq bir aydır, iki aydır, üç aydır. Nəsə, amma biz elçilik məsələsini təqdim edəcəyik. Necə getdik, nələr oldu, nələr, bütün bunların hamısı biraz sonra. Hamı gözləyir onun gəlişini və xoş gəlib səfa gətirib 5-də 5-ə. Bugün xüsusi olaraq həm qonaq, həm müğənni kimi, həm qonaq aktrisa kimi. Nələr, nələr bütün bunların hamısını biraz sonra biz danışıb və sizlərə də bəlli edəcəyik. Beləliklə, Azərbaycanda bir partlayış edir və o partlayışı yenə də davam etdirir və Azərbaycanda hamı damla deyir və sizlər də bir damla deyin. Alqışlayaq! Damlanı alqışlaya, xoş gəlib, səfa gətirib və bizim şovumuza o gəlir. Zamandan günah can aldılar canımdan senin bana çok gördüler da sürekli insafsızlar kalp kırdılar ayırdılar senin bana vicdansızlar biz kimlerle ne etmiştik sevdik sadece saf sevgiyle bağlanmıştık birbirimize.
Çok sağ olun, teşekkür ederim. Gel saytlara bir ipsuz verek. Geyimin Könül Kerova dünen giymişti bu paltardan. Doğrudan. Ha, hiç haberin yok idi. Olsun, ne olar ki. Eyni. Eynisi. Eyni. Olsun, izle Ardan aynı almışsan bunu? Deyim. De. Las Vegas'tan. Hmm. Belli, olsun. Ne de güzel. Yani dedim sadece olarak baktım. Könül Öze seni çok istiyor. Mən də xətirin yollar qədər çox istəyirəm. Tək elə biz gənclər Könül xanım kimi ifaçılarımızdan örnəyə alaq. Onların dəstək ettiyilə davam edək. Və onlardan gözəl nümunələr götürək. Nə gözəl. Qapalı Əsil Azəri xanımı kimi. O nə idi evdən acığın tutanda Könül Kərimova gələ qaçırmışsan o vaxtlar. Gəl otur görün. Olub elə vaxtlarımda olub. Niyə nə? Mən başa düşəm. Bəli, elə zamanlarda olub. Çünki yeni-yeni başlayanda mən evdə çox böyük narahatçılıqlar olurdu. Aha. Və bu mövzuda mənim ən böyük dəstəyçim Könül xanım olub. Doğrudan. Bəli. Neçə aylarla qalırdın Könülgüldə? Yox, aylarla. Gecə qalmırdım. İki günlük qaçırdın. Gecələr qalmırdım düzdür. Gündüz gəlirdim, aqressiyamı tökürdüm, danışırdım. Bəs bir gecələr bizdə qalıb dünən efirdə idi. Yox, qaldığım zamanlar olub, olub. Günlərlə qalmamışam. Amma bir iki gün qalmışam. Bəli, günlərlə olmayıb. Amma nə gözəl ki, o dönəmlərdə mən Könül xanımla sözün yaxşı mənasında çox işimlə bağlı, sənətimlə bağlı çox şeylər öyrənmişəm, yəni. Bunu dana bilmərəm. Kefin necədir, nə var, nə yox? Şükürlər olsun. Azərbaycanda bir nömrə müğənni kimdir bu dəqiqə? Öz üzərində çalışan, yeni mahnılar çıxaran, yeni klipləri arda-arda düzən, konsertlər verən və bir də ifa etdiyi hər bir şey hit olan ifaçı bəlli, nömrə bir ifaçıdır. Kimdir? Siz bilirsiniz, Zahar Bey. Şəxsən məndən soruşsam bir nömrə aparıcı kimdir, mən deyərəm. Sizdən soruşsam Azərbaycanda bir nömrəli. Siz deyəcəksiniz ki, Zahurdur. Nə bildim, bəlkə başqa adam deyəcəm. Yox, sən Zahur. Bəli deyəcəm. Yox, Bəli adı birinci aparıcımız yoxdur. Məsələn. Yəni, şükürlər olsun ki, bu dəqiqə, yəni... Gözəl tanıyırsınız, yəni... Uzaqdadır, yaxındadır? Təbii ki, yaxın. Niyə uzaqda olsun ki? Hardadır həmin adam? Bakıda harada olacaq ki? Yanımdadır, yoxsa? Yanındakı da o üçlükdədir, vəli. Üçlükdən birinci ola bilər, yoxsa? Üçlük əsas birincilik deməkdir, Zahar. Üçlük kimdir, yaxşı? Bir, iki, üç. Birinin siz tapdınız. Sən? Onu tamaşaçı deyə bilər, mən deyə bilmərəm. Yaxşı, birini tapdım. Bəlkə o üçlükdə tamaşaçı məni görmür. Bir dəqiqə, birlik, yaxşı dediksə, 2-3 kimdir? Tamaşaçılar desin. 2-3 kimdir? Sən qorxaq qız deyildin belə. Qorxaqlıqdan söhbət getmir. Zaur, dilə dişə düşəcəm, başlayacaqlar ki, mənim adımı niyə çəkmədin? Ay xanım, mən ondan daha yaxşı oxuyam. Hələn öz fikri var, bu sənin öz şəxsi fikrindir. 2-3. Qoy o məndə qalsın, Zaur. Qalsın məndə. Çox çəkincək qızsan, belə ürkək. Yəni, istəmirəm, mən... Adım, mən biraz tüstülüyəm də, yəni bir şey olan ki, məndən yazacaqlar bilirəm ki, belə dedi, elə dedi. Ona görə susmaq ən gözəl üsuldur, mən belə düşünürəm. Bəzən də susmağa qorxaqlıq kimi dedi, qorxdu. Kim qorxaq kimi qəbul edir etsin, amma arada pərdəni saxlamaq üçün bəzən susmaq daha gözəldir. Sənin ümumiyyətlə, mahnılarına mən qulaq asan deyilə bir klipə baxıram. Bilirsiniz, Zahur necədir? Sən bununla da tutuzdurmusan ha? Yəni, bir ifaçı... O hərəkətdə belə nətər eləyirdi? Hissətdiklərini onu tamaşaçı göstərməlidir, çatdırmalıdır, mən belə düşünürəm. Çünki o zaman yaşadığın o hissləri daha aydın şəkildə aşılaya bilirsən. Gəl, Damlanın uzun sözünün qısası sözündən belə çıxır ki, varmı elə bir xanım, elə bir bəy qarşımda dayansın, Azərbaycanda nömrə bir mənəm? Elə söz demədim, Zahur. Hamı təəccüblə qaldı. Demədim. Elə bir şey dedi, ha? Demədim. Səni mən görəndə əsəbləşirəm. Valla. Mənim sözümə sən tamaşasımsansa, mənim sözümə deyə, hə? Mən ona niyə gəlmirsən bura? Ged evdə otur, baxır mən. Demədim, Zahur. Demədim. Yaxşı, bir az sonra deyəcəksən, amma bilirəm nəyə hə deyəcəksən. Elçiliyə sən aparmışam, yoxsa yox? Bir dəfə oldu bizim toyumuz. Alınmadı, ha? Bəli, toyudaydıq, alınmadı. Dəvət edək, bilirsiniz ki, Qız Qaçırma filmi kinokomediyası dekabr ayının 20-sində qala gecəsi, 21-də isə bütün kinoteatrlarda. Və iki, belə deyək, Qızı Qaçırdanlardan ikisini mən dəvət etmişəm. Qönçə Qız Qaçırtma məntəqəsinin... Şirkətinin rəhbəri, bəli. Direktoru isə... Rəna xanım, mənim. Rəna xanım Damla xanımdır, yəni. Bəli, və hal-hazırda... Zəksalanda nə deyirsən, necə deyir? Orada operatorlar necə danışır?
Gönçə qız qaçırtma. Gönçə qız qaçırtma şirkəti. Şirkəti. Bəli. Özdə təsəvvür edin ki, mənə görə ssenaridə dəyişikliklər oldu. Nə etmişdin ki, nə istəmişdin? Çünki müəyyən biraz orada belə deyək də, mənim xarakterimə və təbiətimə uyğun olmayan ifadələr var idi ki, hansı ki, yəni öz işçilərimin qüsurlarını tapmaq üçün mən qız adıyla yazışıram onlarla. Onlar çıxartdınız. Bəli, o filmdə də cəmat biləcək filmdir. Yox, həyatda elə olmayaq, kimisə evini yıxmayaq, kimisə işinə əngəl olmayaq. İstəmədim də olsun. Və gəlir, həmin o ki, şəxsi dəvət edək, məşhur aktyorlarımızı dəvət edək. Xoş gəliblər, səfa gətiriblər. Elşən Hacbabayev və Kənan Yusif gəlir. Xoş gəliblər, səfa gətiriblər. Keyfiniz, əhvalınız necədir? Nə var, nə yox? Axşamınız xeyir olsun. Yaxşıdır. Keyfimiz bu günləri daha yaxşıdır. Tək elə olsun. Kənan, sənin keyfin necədir, qardaş? Şükür Allah, bura gəldik, daha da yaxşı oldu. Bir nəfər də olmalı idi. Üç nəfər olursunuz da qasırtma məsələsində. Bəli, bəli, bəli. Biri Fərdadır. Aha, inşallah növbəti dəfə o dəvətlidir. Bəli, bizim qrupumuzun başçısıdır da, belə deyək. Aha, nə ilə qasırdınız? Maşınla, atla, yoxsa... Atla da qaçırdırıq, maşınla da qaçırdırıq, motosikletlə da qaçırdırıq. Əsas odur ki, qaçırtmağa nəsə olsun. Qaçırtmağa adam olsun. Bəli. Qönçə qız qaçırmaq şirkətinin bütün nəqliyyat vasitələri var. Bütün nəqliyyat vasitələri. O maşına salırsınız ki, aparırsınız, hə? Maşında da var, motosikletlə də var, faytonla da var. O cürə qaçırdınız, hay, bura atırsınız, getdi, hə? Ayaqlar yenə belə vurmasad belə, hə? Biraz müasirləşdirmişik, amma kökündə dədə-baba qaydası dayanırdı. Necə müasirləşib, necə elə etmişsiniz? Artıq motosikletlə qız qaçırdırıq, məsələn. Yox, qaçırtma necə belə atırsınız, yoxsa? O baxır da, qızın çəkisinə baxır. Qızın çəkisinə baxır o. Düzdür, ağır olsa sən onu elə tutub atıb. Yəni, mənim kimi adam bir 100 kiloluq qızı qaldırsa. Əslində, qaçırmaq qaydaları dədə-babadan gəlir. Buna ağırır belə. O, atla qaçırdır. Atla qaçırdır. Atla qaçırdır. Bu, niyə belə oldu? Ona şərh verməyək. Aha, o şərhsizdir. Orası şərhsizdir. Amma qaçırdırıq hər variantla. Deməli, o memun niyə libasında qaçırdır? Memun libasında niyə qaçırdır? O nə deməkdir? Məncə bu sürpriz olsa daha yaxşı olar. Doğrudan. Bəli. Yəni, yəqin ki, izə düşməsinə, tanımasından. Müxtəlif obrazlarda qaçırdırlar. Qönçə qız qaçırma xidmətində əməkdaşları. Yuxulu-yuxulu qaçırdır, yoxsa... Yuxulu-yuxulu. Yəni, yerində yuxu yatır, başını qoyub yatır. Hə, yatızdırıb qaçırda bilirik. Öz rizası olsa, özü də qaça bilir. Baxır da, yəni, fərqdir. Eləsi olub deyib ki, gözlə qapının ağzında mən çıxacam, məni götür apar qaçırdı. Eləsi də olub. Həyatda da olur o cürə. Balkondan yuxarıdan tullanan da olub. Paraşütlə düşən də olub. Bu məsələdə artıq bizə ehtiyac olmur. Əgər özü gəlirsə, hələ özləri də apara bilər. Onun adına qaçırtma deyirlər də, qardaş, ona görə. Nəsə, uzun sözün qısası 20-si qala gecə və 21-i isə bütün kinoteatrlarda. Çox baxımlı bir kinokomediya. Damla xanım da çəkilib, sonra Sevir Sevinç. Əsas belə deyək, onlardır qaçırdırırsınız. Müdüriyyətimizdir, Damla xanım. Mən onların müdüriyyəm. O iki qızı qaçırdırırsınız, Sevil Sevincim. Yox, əslində qızların birini qaçırdırıq, amma əkiz olduqlarına görə səhvən demək olmaz. Mənə baxırlar ki, demək. Filmi bu qədər açmayaq. Sinarini açmaq əcəz. Baxacaqlar da. Mən də maşallah, ağzımda söz qalmır ki. Yaxın günlərdə baxacaqlar. Bəli, çox maraqlı sujet xətti var, amma onu deyim ki, rejissor Rüfət bəy. Rüfət də salamlayırıq dostumuzu, gözəl rejissorumuz. Təsəvvür eləyim. Rüfətin ilk işi deyəsən kinokomediya. İlk filmidir, bəli. Amma tamaşaçılar Rüfəti qaynana serialı, bir ailəm var, atılacağı, bəli, o seriallardan. Buyur, damla, nəsə demək istəyirdin? Təsəvvür edin, gün orta saat 4-də çəkiliş başladı və gecə saat 4-də məni evə buraxdı. Artıq tam yekunlaşdı çəkiliş. Gecə saat 4-də qədər artıq
Təsəvvürün şirkət rəhbəri kablokda, kostyumda. Mən öldüm gecə saat 4-ə qədər. 4-də artıq mənə dedi ki... Filmə çəkilmək asan bir şey deyil o adamda. Onu bilirəm ki... Böyük bir zəhmətdir. Doğrudan da hər sahə... Bütün əməyi olan dostlara, Rüfət qardaşımız, Fariz qardaşımız başda olmalı. Bütün yaradıcı heyətə təşəkkürümüzü bildirək. Və bu yaxınlarda gözəl bir film gəlir sizin üçün. İndi nə olacaq? Damla xanım, radiolara qulaq asırsınız. Əlbəttə qulaq asırsınız. Mahnılarınızı radiolarda qulaq asırsınız. Olur ki, bəzən, yəni maşında olduğum zaman, əgər rast gəlirsə dinləyirəm, yəni. Belə, yəni deyim ki, ancaq çevirirəm dalğanı ki, elə özümə qulaq asım, belə yox. Mən özüm radio aparıcısam, 20 ilə yaxındır. Bu yaxınlarda Röyə xanımın, sonra Nadirin Instagramda bir paylaşmasına mən rast gəldim. Amma bizim radioda Röyə xanımdan çox heç kəsi vermirik. Röyə xanım niyə elə deyib, mən başa düşürəm. Mən bir aparıcı kimi Röyanı mən sevə-sevə efirdə təqdim edirəm mahnılarını. Və çox radiolarda Röyanı, çünki Azərbaycanda Röyə sevilən müğənnilərdəndir. Ümumiyyətlə, radioda öz mahnılarına qulaq asanda sevinirsən, yoxsa necə olursan? Bəzən rastıma gəlir, özümü çox da dinləyə bilmirəm, Zavr, çünki... Deyirsən, söndür onu. Özümü bilirsiniz nə zaman dinləyirəm? Yeni mahnı çıxanda bir həftə dayanmadan maşında ancaq onun dinləyirəm səhvləri tutmaq üçün. Bəlkə belə oxuyum, bəlkə elə oxuyum, yenidən studiyaya qayıdıram ki, bu hissəsini dəyişəcəm, belə oxumayacam. Yəni, həmin dönəmlərdə nə qulaq astımsa qulaq astım. Gələk, onda təzə çıxanda sənə qulaq astırmaq lazım deyil. Elə, qeyd apar, efirdə oxu və əsələm. Bundan da... Yox, mahnı məndə olur, bir həftə mən onu dayanmadan dinləyirəm, ondan sonra mən onu efirlərdə oxuyursunuz. Efirlərə təqdim edirəm. Yaxud, radioda qulaq asam da dinləyəndə bilirsəm ki, bu kimdə oxuyan? Səsləri tanıyıram mı? Bəzən elə səslə olur ki, tanımıram və deyirəm, görəsən bu ifaçı kimdir? Nəyə, günah müğənninin özündədir? Yox, ola bilsin, o yeni ifaçıdır, ya ola bilsin, öz səs tembrına uyğun mahnı seçə bilmir deyə. Səsindən bilmək olmur, %100 bilmək olur bu flankəsdir. Yox, anlayıram. Sən qulağını yoxlayacam, görək necə işitməyin var. Neçə mahnı gedəcək? 9 mahnı təqdim edəcəm, görək tanıyacaqsan. Aha, bəli. Çoxu bilir, amma deyir ki, o kimdir, mən ona. Mən deyilə, yox, yox, gətir, yəni, valla. Aybəniz xanım Haşımova. Bəli. O dəqiqə, bravo valla, Aybəniz Haşımova dedi. Aybəniz xanım Haşımova. İkinci... Çox məşhur mahnıdır. Sakit olun, sakit olun. Prodüserin səhv deyir. Tanımadın, rəhmətə gedir. Stop. Mən bənzətdim... Kimə? Şövkət xanımın səsini. İlham Əquliyeva, Çiçək yağışı. Keçək o birisi ifaya. Gözəl mahnıdır, gözəl də oxuyur. Tələbə, tələbə. Elmira xanım Rəhimova. Nisa Qasımova, qəşəkdir. Keçid edək digər ifaya. Sakit olaq bir dəqiqə. Kim idi? Mən tanımadım. Temur əmi idi. Temur əmi idi. Uşaqlar tələsməyin. İndi keçəyik növbəti ifaya. Ora baxma. Zöhrə xanım Abdullayeva. Hə, düzdür. Orada sənə demişdi ki, mən damlanı tanımıram. Yox, mən... Dətər demişdi. Zavr, qoy desin. O bizim yaxşı sənətçimizdir, heç nə olmaz. İnsan da tanımıyor. Yanında oturub deyir, damla, mən tanımıram damlayı. Olsun, desin Zavr. Amma bir dənə mənim xoşuma gəldi damlanın ki, orada yəni özünü dedi, amma çoxsa olsa əsəbləşərdi. Bir böyük kiçik məsələsinə görə özünü... Böyük kiçik hörməti saxlamaq lazımdır Zavr. Bravo, bura baxma. Kifayətdir. Elmira,
Rəhimova. Mən, bəli, Nisə xanımın səsindən qarışdım. Keçid edək, növbəti vaxtımız azalır. Nasbəri xanım Dostəliyeva. Stop. Keçid edək o bir sinifaya. Şəbnəm xanım Tozlu. Göydə tanıyırsan onları, qaldı yoxsa? Oktay. Oktay. Oktay əmək. Yalçın Qızazadə. Tanımadım. Sən o bir mahnın var, mən o mahnını çox xoşlayıram. Bəs deyirdin, ayrıq sənsiz. Gəlsin ifa, vaxtımız azalır. Damladı bugün qonaq. Xoşlayırsınız, sevirsiniz, ona görə buradasınız. Ona bax. Çox... Damla. Bəli, yaş damlalar. Eşittim ki bir yeniysen, yeni bir sayfa açırsan. Unutun ehdini peymanını bir yolu, öz özünden mi kaçırsan? Sen ile zemmeliyirsen ki o insanla, çatacaksan mı murada? Ben bu arzularımla, bu hayalımla, niye bes koydum? Sen ele zemmeliyirsen ki o insanla, çatacaksan mı burada? Beni bu arzularımla, bu hayalımla, niye bes koydun arada? Bes deyirdin ölerem sensiz, dedim ki bilmey olmaz azizim. Şimdi gördün ki ben değildim, dedim ki bilmey olmaz azizim. İndi gördün ki ben değildim, ölenle ölmey olmaz azizim. Sensiz.
Kızı bu kardeşimiz için kaçıracağım. Hasırlığıyla bırakacağız, onu kaçırtabilirsiniz. Kaçırttı kızı! Hüseyin'i kaçırttılar, ben siz oradan ne gelesiliyordunuz maymaklar? Kız kaçırmak istesen haber elə. O sen neslinde kaçırtılacak, Zeynep helakı yok deyin. Ben yeni giyimimde kız kaçırmağa hazırlaşıram. Biraz da geç gelsen gelmesem de olar. Hadi yapalım şu işi. 4-5 maşın bu istikamette radarlara düşe düşe gelir. Biriş! Aycan! Bak bunu bəyə çitməliyik. Yarım saat içində bəy hazırdır. Geliyorum lan! Kız Kaçırtma 21 dekabrdan kinoteatrlarda. Öldüm axı mən, vidimə bax. Çox çox maraqlı bir film gəlir. Dekabrın 21-dən bütün kinoteatrlarda. Qardaş, o qız libası geyinən sən idin? Bəli, mən idim. Nə qədər rol o buras? Bu plandır da, plan qurmuşuq. O geyimdə qızı qaçırtmaq lazımdır. Soğuk burası da olmuşsun qardaş orada. O hamamdan çıxanda başında... Soğuk burası, bəli, bəli. O da mənə. Nə deyirlər ona? Dəsmaldır da, bağlamışıq. Bəli, dəsmaldır. Hamam xalatında. O da qaçırtdan buraya vurduğunuz kim idi o? Hansı? Bu qızdır da, qaçırtmaq lazımdır. Hansı qızdır? Sevi-sevi deyildi, olar yox, deyildi. Yox, ayrı qızdır. Deməli siz çox qaçırtmışsınız qız? Çox qaçırdırıq, bizim işimiz ondan ibarət olduğuna görə. Qız qaçırmaq, öncə qız qaçırma şirkətində işlədiyimizə görə müdür əmr eləyir, bizə buradadır. İşləyirik. Ha, orada deyir ki, filan-filan yerə getmək lazımdır. Mənə də müraciət edirlər və şəkil mənə təqdim olunur. Film ərzində nə qədər nəfər müraciət olundu? Təbii ki, çox, amma biz filmdən lazım olan hissə lazım olan hissənə. Biz filmə lazım olan yerini qoymuşuq. Canan, qardaş, böyük bir heyət çalışdı. Bir ay içində film çəkildi, yoxsa 2 ay? Bəli, bir aydan. Özü də yayın o tırhacırında. Çox hissi bir. Çox hissi. Yadımda bir istirahətə gedəndə siz çəkilirdiniz artıq həmin o filmə. Və məkanlar da çox idi deyə, yəni konkret bir məkanlar. Filmin 2 senaristi var, bir. Filmin ideyası Fariz Əliyevə məxsusdur. Filmi senaristləri Fariz Əliyev, mən və Süleyman. Aha, 3 nəfər. Aha, bəli, bir yerdə yazılıb. Film son dövrlərin fərqli bir filmi olacaq, buna təminat verirəm. Yəni, tamaşaçılara da məsləhət görürəm, gəlib baxmağı. Və bu Xəzər filmin artıq 2 film olacaq, Xəzər filmin bu il, bu mövsüm. Bu birinci filmidir. Və elə öz adından da təşəkkür eləmək istəyirəm Xəzər film, Xəzər televiziyasına da, Azərbaycan kino industriyasına böyük qatqıdır. Möhtəşəm bir film. Aha, bəli, çox möhtəşəm bir film olacaq. İnşallah baş rollarda Fərdə Xudavədiyev, Elşən Hacıbəbəyov, Damla xanım, Sevil Sevinç, mən, Talib Yüzbəyov, Əli bəy Məmmədli, bəli. Böyük bir kadrodur. İnşallah bütün tamaşaçıları dəvət edirəm. Çox fərqli. Görün, o oğlan nə dərəcədə zəif oğlandı ki, şirkətə müraciət edir ki, mənim gələcək həyat yoldaşımı qaçırdım. Niyə zəif? Ta elə bilmir. Görür ki, sonra damlayacaqlar, amma şirkət arxasına dayanıb, yəqin ona görə. Şirkətin şirkətin müdirəsi Damla xanım artıq ehtiyatdan danışır. Hər dəfə danışanda ssenaridə nəsə deyir. Qorxa-qorxa baxa-baxa danışıram ki, birdən ssenaridə nəyisə əsas hissəsini deyərəm. Bütün o kartlar açılar. Artıq film hazırdır. Bəli, bəli, hazırdır. Baxmısınız özünüz? Baxmışıq. Damla xan, baxdınız filmə özünüz? Mən baxmamışam, mən inşallah qala gecəsində. Mən də orada olacağam, bütün dostlar da olacaq. Gözəl, möhtəşəm bir qala gecəsi. İnşallah. Təşkil olunacaq və 20-si inşallah. Allah qoysa. 21-də sizlər gedib baxa bilərsiniz. 2 zərf var əlimdə, bunun ikisi içində 50-50 manat olacaq. Damla xanım sizə hədiyə təqdim edəcək. Amma sual verirəm, görək kim biləcək? Damla xanımın soyadı necədir? Fikirləşin. Mən sponsor olaraq da məlumata keçid edim. Xahiş edərdim, heç nə. Sakit. Fikirləşin. Damla xanımın soyadı. Təşəkkürümüzü bildirək baş sponsorumuza, keyfiyyətli Metaq şirkətinə. Dəyərli televiziya tamaşaçıları, Metaq şirkəti 20 ildir keyfiyyəti ilə xalqımızın rəğbətini qazanmışdır. Metaq plastik boruları Alman standartları əsasında istehsal olunur. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstan kimi bir çox əmdə bölgələrin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış etmişdir. Şirkətimiz Azərbaycanda istilik sistemləri üçün olan kompozit boruların, qırılmayan kanalizasiya boruların ilk və ən böyük istehsalçısıdır.
şirket istehsal etdi. Bütün məhsullara 50 il zəmanət verir. Metaq reklam deyil, sözün özünü söylüyor. Evini yeniləyənlərə şad xəbər Edil Mebel'dən. Hörmətli tamaşaçılar, Əhməd Rəcəbli küçəsi ilə Ziya Bünyadov prospektinin kəsişməsində yerləşən Edil Mebel mağazasına təşrif buyururam. Hər zövqə uyğun, avantqard, modern, klassika, istədiyiniz mebel Edil Mebel'də. Azərbaycanda ən böyük mebel mərkəzlərindən biri olan Edil Mebel sizin ixtiyarınızdadır. Mağazamızda istədiyiniz mebelləri kreditlə əldə edə bilərsiniz. Burada olan mebellər zövq qoxşuyur və hər büdcəyə uyğundur. Edil Mebel'in əlaqə nömrələri 012 310 05 95 050 505 2323-dür. Təşəkkürümüzü bildirək ki, Evrolüksə illərdir yüksək keyfiyyəti ilə, müasir zövqləri ilə fərqlənən Evrolüks şirkəti daim alıcılarını düşünərək yeni məişət elektronikalarını sizə təqdim etməkdədir. Məhsullara tam zəmanət verərək, alıcıların inamını doğrularaq illərdir respublikamızda fəaliyyət göstərir. İllərdir insanların işlərini asanlaşdırmaq üçün çalışan Evrolüks hər zaman bizim yanımızdadır. Saysız hesabsız çeşidləri ilə, münasib qiymətləri ilə hər kəsin arzuladığı markaya çevrilmişdir. Evrolüks seçin, çünki siz ən yaxşısına, ən keyfiyyətlisinə layiqsiz. Bina Ticarət Mərkəzi sizin girişində yerləşən Farfır Galeridə sizin yolunuzu gözləyirik. Möhtəşəm bir məkan və gözəl zövq qoxşayan çılçıraqlar. Məkanlarınızın ölçüsünə və dizayna uyğun çılçıraqlar, dekorativ əşyalar, yemək və çay dəstləri bu məkanda. Evini təmirdən yeni çıxıbsa və interyerdə müəyyən dəyişkənlik etmək istəyirsinizsə, siz mütləq Farfıra baş çəkin. Sizlərə təqdim etdiyimiz məhsullar dünyanın məşhur sərgilərinin ən gözəl nümunələrindəndir. Təşəkkürlər Qaraca mağazasına və kampaniya davam edir. Payız kampaniyasından yararlana bilərsiniz, əziz xanımlar. Çexiyə istehsalı olan 6 nəfərlik 18 hissədən ibarət yemək dəsti, ayda cəmi 9 manat 90 qəpik, 6 nəfərlik 25 hissədən ibarət çay dəsti, ayda cəmi 19 manat 90 qəpik, bütün Bagema xrustallara 30%-a qədər endirim var. Berlində maşallah ən keyfiyyətli özü də Alman məhsulları satışdadır. Səbəsində Sarayeva 18-də yerləşən hal-hazırda Berlin mağazasının qarşısındayam. Bir giriş edim, burada olanlarla sizi yaxından tanış etmək üçün. Bu mağazamız daha böyükdür. Berlin Alman məhsulları Berlin mağazasında yolunuzu gözləyirik. Yeni çeşidlərimizlə tanış olmağa tələsin. Almanya istehsal etdiyi kapuçinalar, çaylarımız hal-hazırda mağazalarımızda satışdadır və qida məhsullarımız inşallah bu yaxınlarda gələcək. Hal-hazırda bu bölüm xanımlara aid bölümdür. Burada İsananın əl kremləri, üz kremləri, bədən kremləri, bədən losyonları, bədən üçün spreylər, qırışlar üçün kremlər, hər bir şey var. Karella boyaları keyfiyyətli boyalardır və ustalar da Karella boyalarının ümumiyyətlə ev təmir edən kəslərdən istəyir. Əlimin altında Karella boyaları olsun. Əgər evinizin təmirinin yüksək səviyyədə olmağını istəyirsinizsə və yaxud da 10 il əlimi vurmayım heç bir şeyə, təmir yüksək səviyyədə, onda Karella boyalarını seçin. Fasad üçün, daxil məkan üçün müxtəlif çeşidli rəngli emulsiyalar, sintetik boyalar, laklar, yapışdıranlar, pas əleyhinə boyalar və bir çox kimi materiallar Karella boyaları tərəfindən sizlərə təqdim olunur. Qafqazın ən böyük boya zavodu olan NB Group Açıq Səhmdar Cəmiyyəti Karella boyalarını zamanla solmur, çatlamır, keyfiyyətini itirmir. Kristina Xəz Qaleriyasına təşəkkürümüzü bildirək. Artıq havalar soyuyur və xanımlar, buyurun, üst tuta bilərsiniz Kristina Xəz Qaleriyasına 2017-18-ci ilin son modeli. Yunan, İtaliya, Skandinaviya xəz çeşidləri ilə xanımları sevindirən tək bir məkan Kristina Xəz Qaleriyası. Avropanın ən keyfiyyətli xəzlər brendlərini bir araya gətirən unikal məkan. Sizi zövqünüzə görə qarşılayıb xəzləri ilə yola salan Kristinadır. Zinka Mega xüsusi sponsorlarımızın sırasındadır. Bütün apteklərdən soruşun. Uşaqlar üçün çox vacibdir. Əziz valideynlər, uşaqlarınızın zehnin daha da güclü olmağının və tərləmənin, immunitetin artırılmasını üçün balıq yağı Zinka Mega alın. Hamilə qadınlar və yaxud da yaşlı insanlar hər bir kəs içə bilər, qəbul edə bilər. Və bəyan edim ki, Zinka Mega balıq yağı 5 milli qaşıq formasında qablaşdırılır və bir dəfəlik istifadə üçün çox rahatdır. Zinka Mega balıq yağının ümumiyyətlə, hər bir qaşığında 750 milli qram balıq yağı var. Bu da orqanizmin omega 3 ilə olan günlük tələbatını təmin edir. Təşəkkürümü bildirim. Ulduz 33, 33, Ulduz
Ulduz 3333 taksi xidmətidir və evinizdən an bir an içində zəng çalırsınız, evinizdən gəlib götürəcək, istədiyiniz ünvana aparacaq və zəng çalanda Ulduz 3333-ə balansından kontur çıxmayacaq. Çünki operator təkrar olar sizi yığacaq. Evimi belə deyək, təzə almışam, təmir etdirmişəm. İndi isə bu evimdən o evimə əşyaları daşımaq istəyirəm. Qırılmadan, cızılmadan, əyilmədən yük xidməti, yüksək səviyyətə Ulduz 3333 sizin ixtiyarınızdadır. Bundan əlavə olaraq ayıq sürücü xidməti də. Da deməyin ki, sükan arxasındayım, mənə olmaz. Sizə hər şey olar. Ayıq xidmət sizin qulluğunuzdadır. Ayaqqabıya görə İzabel mağazasına təşəkkürümü bildirim. Ən gözəl ayaqqabılar İzabel dükanında qadınlar, xanımlar və bəylər, balaca uşaqlar üçün 30% indirim. Bu, təbii ki, payız kolleksiyasına olan indirimlərdir. Kostüm isə həmişə olduğu kimi Elatus Moda evindən. Ən gözəl kostümlərin tək bir ünvanı Elatusdur. Əziz bəylər, bəyli kostümlərini və əziz gənclər, gözəl kostümlər, gözəl parçalardan Elatus Moda evində. Eldar'a teşekkür ederim. Eldar xüsusi olarak burada bir güzel abhava yarattı. Bayağı mən gələndə o tüstünün və burada ışıqların verilməsi, 5-də 5-in bax bu cürə təbii ki, gözəl görünməyinə görə Eldar'a bir alqış edək. Bizim ışıq rejissorumuza. Heç nə eşitmirəm. Bir dəqiqə. Bir dəqiqə, belə eləyəcək. Uşaqlar, dostlar, vaxt gedir. Oturun, oturun, oturun. Verin görüm zərfi. Zərfi verin. Bir dənə mənə verin. Bir dəqiqə, bir dəqiqə. Damla xanım. Belə çıxdı ki, hamı bilir. Ay Allah, özlərini öldürdülər. Birinci, ikinci, üçüncü sıradan. Hansına verirək? Birinci, ikinci, üçüncü sıradan. Bir dəqiqə sakit olun uşaqlara. Birinci, üçüncü sırada. Neçənci? Yox, yox, baxma, baxma, baxma. Baxmadan deyəcəksən. Birinci, ikinci, üçüncü, dördüncü. Hansı sıra? Üçüncü sıra. Üçüncü sırada kim var idi deyən? Sən neçənci sırada oturmuşsan? Bir dəqiqə. Bir, iki, otur. Sonra neçənci sıra? Başqa bir sırada deyək. Bir sırada de. İkinci sıra. Ne olur? 50 manat. Sağ olun. Sana kurban olurum. Damla xanım dedi kimi etdim. Yani ona göre de incimeyin benden. Ne kadar vaxtımız kaldı dostlar? Vay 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 ne? Ay Damla. Gözəl toylar qismətin olsun, qazanasan, gətirəsən, burada tamaşaçılara pul paylayasan. Allah hər zaman xoş günlər qismət eləsin, qazanaq və ehtiyacı olan insanlara yardım edə bilək. Allah elə bir güc versin hamımıza, tək mənə yox. Suallar verəcək dostlar Damlaya, diqqətlə qulaq asaq. Damla sponsorun verdiyi pul şirin olur, yoxsa boğazısı gücə salıb toyda pul qazanmaq? Vallahi, sakit olaq. Elə şanslı qadın olmamışam ki, kimsə mənə pul versin. Öz əziyyətimlə qazandığım pul misilsizdir, əvəzsizdir. Ehtiyatda nə qədər pulu qalanda deyirsən ki, əməlli başlı kasıblamışam? Ümumiyyətlə, heç vaxt kasıblamışam demirəm. Hər şeyi... Qısa, Damla, ayda 300 manat maaş alan oğlanı ailə qurarsan, düzünü deyə amma. Hə, yox. Ümumiyyətlə, ailə qurmaq istəmirəm. Vəssalam. Müğənni olandan sonra hansı qohumun səndən üz döndərdə o müğənnidir? Var mı elə? Elə bir şey yoxdur. İndi nə qədər olub bu, ailədə qurmuşsan, övladın da var. Kimsə sən əl qaldırıb? Atam, amma belə kənar heç kəs. Həyat yoldaşın? Heç vaxt. Barmağının ucunu da belə vurmayıb. Dəqiq? Valla, heç bir zaman mən əl qaldırmayıb. Damla xanımın keçmiş həyat yoldaşı telefon xəttindədir. İndi onu efirə qoşuruq. Mümkün deyil elə bir şey. Niyə? Yox, o xəttə qoşula bilməz. Mümkün deyil, yəni. Desə bunlar olanları? Yox, ümumiyyətlə, mənim keçmiş həyat yoldaşımı elə bir şəraitdə deyil ki, o efirə qoşulsun. Bəs onda niyə aladırsınız bizi redaktorımız? Alo deyək, görək, indi görək, o da yoxsa yox? Heç vaxt efirə qoşula bilməz. Reklamlar, reklamlardan sonra qayıdaq studiyamıza. Müzik
senin için ağladım. Bu hasretim bitmeyecek. Sevip bakan gözün hatırladım. O hisler geriye dönmeyecek. Bugün yine senin için ağladım. Bu hasretim bitmeyecek. Sevip bakan gözümü hatırladım. O hisler geriye dönmeyecek. Talip beni senle niye çekti sınava? Her gün çalıştım unutma. Bahtim beni senle niye çekti sınava? Kalbim çalışır unutma. Ben sensiz her güne yansam da eşkinden belki mi olsam da ömrümde yat gibi kalsam da peki sen hoşbaktın. Hoşbaht o yeter. Tamaşaçılar, birbaşa Keçiriyə elçiliyə. Bugün çox maraqlı bir şoya, eyləncəyə tamaşa etdiniz. Hal-hazırda bizə tamaşa edən Şahzadə xanım 55 yaşını qeyd edir və bizə tamaşa edir. Bugün kimin doğum günüdür, xoş günüdür, mübarək olsun. Elçiliyə keçək, bu anı çox səbirsizliklə gözləyirlər. Sağollaşıram, dostlar, çox sağ olun. Birinci günü, həftənin birinci günü, yeni iş günündə görüşəcəyik. Deyəl, onda salamat qalın. Sigaramı çekip çekip ne olur yüzünü görseydim.
hazırda İmişlidəyik. Bəyimiz Fərid bizi dəvət edib. Füzuliyə elçi göndərmək istəyir. Gəldik ki, bugün Fərid bəyin ailəsi ilə tanış olaq. Görək necə bir ailədir. O qədər yaxın oldun ki, gülüm sən mənə. Qoymadın ayrılmağıma dözüm sən mənə. Fərid, zəng edib demişsən ki, 5-də 5-ə Füzuliyə elçi göndərmək istəyirsən. Bəli, mən müraciət eləmişdim. Yəni, kömək ehtiyac var. Yəni, kömək elçilik mənasında kömək ehtiyac var. Biz də elə ona görə gəldik, araşdırdıq, görək oğlan evi necə bir ailədir. Bəzən görsən, oğlan evi yanlış məlumat verir, sonra da Zaur Kamal gəlir, o yanlış məlumata görə biraz əsəbləşir. Ona görə biz bərbaşdan gəlib araşdırmaq istədik. Gəlmişsiniz, xoş gəlmişsiniz. İnşallah bu da ailəm. Yəni, maraqlar bəşiriz görək. Atanız, ananız? Bəli, atamdır, nənəmdir. Xoş gördük. Necəsiz? Gələn ayaqlarınız var olsun. Təşəkkür edirəm Xəzər TV-nin 5-də 5 komandasına, rəhbərliyinə. Siz çox əziyyət çəkməsiniz, əziyyətinizi Allah etdirməsin. Müştür şəhərə xoş gəlmişsiniz. Bir beşi sizə qurbanı buyur. Fərdin zənginlə xəbəriniz vardı ana? Bəli, bəli, danışmışam dünə sizlə. Oğlunuz Fərid sən gedib ki, Füzuliyə elçi gitmək istəyirsiniz. Ümumiyyətlə, qız evinlə əlaqəniz var, tanışlığınız var. Bəli, xanım, bizim hər tərəf tanışmaq bir ildən çoxdur. Fəridin də bu sizə zənginlən xəbərimiz var. Bizim razılığımızdan çox güman ki, bu hər şey yaxşı olar, mənə gəlir. Elə bir arada söhbət olmuyor. Yəni ki, xəbəri, yəni hər şey yaxşıdır. Arada söhbət olmayıb deyəndə, nəsə deyəsən, biraz anlaşılmazlıq var, amma qız evinə əlaqəniz var. Biraz biz ətraflı danışaydınız ki, xəbərimiz olsun bizim də. Nə məsələdir? Məsələ belədir ki, ətraflısı budur ki, bunlar nişanlı devirdən indiyənə qədər, bu vaxta qədər bir iki-üç ay olar ki, soyuqluq yaradır. Daha doğrusu, may ayından etibarən. Bəli, nişanlı olublar. Bəli, bununla nişanlı olublar. Mən düzün danışmaq, bəli, biz belə deyək də. İndi nişan pozulub, təzədən elçi gitmək istəyirsiniz. Yəni ki, hər şey aparılan əşyalar, nəzərin, toy aidətsiz bilirsiniz də, toy düyünə aid olan xonçalar, bəzən hamısı oradadır, heç başqa söhbət, yəni, olmur, narasıq olmur. Yəni, sadəcə olaraq bunun... Nişan olub, təzədən soyuqluq yaranıb, nişanı qaytarıblar. Bəli, qaytarmaq bu kələ, hər şey öz yerindədir. Sadəcə bu telefonda zəng edib ki, son zəng keçiriləndə bu illəri ki, o nişanlısına ki, yəqin mən də bilmədim, necə adət getmirsəm, yəni bu militaritet, yəni Azərbaycan adətlərində belə olmalıdır, qanlı, yəni eşitməli birimizi, ya valideyni, ya qaynatan, yəni bundan icazə almalıydı, düzdür mü? O da onun xətrinə dəyib nədsə, deyib ki, yəni hər şeyi səndən icazə alıb getməli, deyiləm ki, bu həqiqətən də biraz Azərbaycan xalqına o cəhətdən məsələn düzgün deyilə. Gənclərin arasında olan biraz balaca incikliyə olubdur. Fərid, özün bəlkə biraz aydınlıq getirəsən. Nə məsələdir, niyə zəng vurdun, son zəngi getmişdi? Bəli, yəni, biraz düzdür. Haradasa səhv məndə də var. Amma Azərbaycan xalqı yuxamımız ona görə də belə şeylər mənə elə gəlir ki, yəni, soruşulmalıdır, məsəl üçün, icazə alınmalıdır. Yəni, mən yox deyən deyiləm elə şey. Sadəcə olaraq, bu biraz mənə təsir elədi və ona da görə arada biraz soyuqdur. Biraz sərt soruşmuşsan da, yəqin. Düzdür. Necə soruşdun, bax, necə baş verdi, özün danışasan bəlkə. Yəni, dedim, niyə getdim sən, o da dedi ki, yəni, belə çıxdı ki, səndən icazə almalı deyiləm ki, hələ ki, mən buradayam, öz eləyəm. Hələ ki, atasının ixtiyarındadır, atasından icazə alıb deyiləm. Həm də ki, bu adam, əgər məktəflidir, başqa bir son zəngi deyiləm də. Oğlunuz haqq qazandırırsınız, yoxsa? Yox, mən o haqda danladım onu ki, elə demək olmaq, insandır, cavandır. Yəni ki, ola bilər kənd yerdə, adətən orada elə bir qəbali şey yoxdur. Nə haqq, sərt danışmışam bəlkə də. Söhbət, bunun nəsə olub, nə biz zəngiliyik, axıqlıq, açıq, nə də onlar da istəyirmiş bu yaxınlardakı ki, atıva zəng eləmək istəyirəm, deyəsən, deyir, birdən cavab verməz Bakir, müəllim, yaxşıdır. Zəmin, mən böyük məmləkdə zənginə qəbul edirəm, zəngiləşə də bilərəm, yəni ki, sizi bura dəvət eləməkdə məqsədimiz nədir ki, bu barışıq ki. Yenidən elçi düşməkdir, mən belə başa düşdüm ki, siz elçi düşmüşsünüz, nişan olub, pozuluşub, yenidən qıza elçi düşürsünüz. Amma Fərd, başqa bir məlumat da vermişsən, nəsə üzük məsələsi olub, deyəsən burada. Üzüyü birinci məsəsən alınanda şəkilini zədən çəkib göndərdim, hələ nişan olmamışdı, elə bir nişana bir-iki gün qalmışdı. Yəni, bəyəndi, xoşuna gəldi hər bir şey.
Ondan sonra mənim rəfiqələri də deyib ki, yox bu nə üzü işdir, belə elə, yəni xırda bir şeylərdir. Sən üzüyü qızla bir yerdə almışdın yoxsa? Xeyr, yəni onu tək alıb aparmışdım, məsafə uzaq olduğuna görə. Sən də indiki zamanədə qızla bir yerdə getmək lazımdır, əfərin. Düzdür, özünü aparmalıydım amma... Yaxşı ki, səhvini başa düşürsən də. Mən səndə tutuklu qaldım. Gəldi hayatımdan çaldım. Yeni cihan dolandım. Başa düşdüm ki, bu üzüyün bahalığında, cüzluğunda deyil. Söhbət burada ona görədir ki, qız deyib, niyə mən getməmişəm üzüyü almağa? Yox, o sözü işlətmədi. O sözü işlətmədi, Fərid? Yox, o sözü işlətmədi. Sadəcə o, yəni, indi biraz ara qaçdıranlar. Dedi, necə qaçdı olmalıdır, necə qaçdı olmalıdır? Yox, o cəhətdən, yəni, o bir şey deyil, bir manatlıq da olsun, o qəbul. Qəbul eləmək. Bəli, yəni, o da onu deyir, qəbul eləyir. Sadəcə olaraq, həmin qıraqdan bir müdaxilələr olur. Bəlkə arada nəsə belə mərdimazarlıq eləyən var? Bəli, bəli, elə, mən də onu demək istəyirəm ki, yəni... Kimdir? Nənə nəsə biraz elə ürəkdən dedi, hə, hə. Nənədən nəsə söz var? Kimdir o mərdimazarlıq eləyən? Yox, bilmirəm, bir əsə də deyirəm. Özünün yanında, indi tələbə yoldaşı olub, özünün padruqası olub, nəsə indi, hə də, qızın padruqası, nəsə indi burada şey olub da, deyib, yəni, o nə yüzüydü, nəsə indi axıldan çıxardır da, indi elə şeydi ki, biri bir yanına bir söz deyir, görsən ki, axılın çıxır, gedir. Ancaq ki, elə bir ailədə olar, çox xoşum gələn ailədirlər. Hamısı da bizim xətrimiz istəyir. O, indi qızın ağ bir çəyi, ax saqqalı var, zəng vurub danışmışsınız, söhbət eləmişsiniz. Yox, çox gedmişik biz. Gedmişik də, gəlmişik, onlar da bura gəlir. Hər hamısı gəlir. Yap, onları Qəbəliyə qızım gilə də aparmışıq. Anası da, qızı da, qardaşı da, hamısı gedirlər. Neysə gələndən sonra, nə bilim, nə olsa, bir qəfə içdin ki, dönüblər, bilmirəm. Bir ildən də çoxdur nişanlıdır bu adam. Hələ o şey toya hazırlaşırdılar. Nəsə arada döndü, daha 2 ay, 3 ay olar aralar döndü. Bu da belə dünən şey eləmək, deyilmə, nəyəcə bu ayrıdan yenə gedir. Mən belə başa düşdüm ki, siz hiss eləmişsiniz ki, Fərid gizlin-gizlin dərd çəkir, hə? Hə, yox, nəsə ürəkdə olmaz. Düzdür, ürəkdə yəni. Yəni, evdə də demişəm, olsa o da olmasa heç. Hə, yox, o da ev olmaz. Kanasın, kanasın. Bırakın yaram kanasın, kaderimse böyle sevmek, bırakın anamız. Sadece olarak o araya giren adam var, yani bu sizin kanalın vasitəsilə də bəlkə də həmən insanın qulağı asıb, yani düz mən adamı tanımıram kimdir. Baxar yaqın ki, qiymət verər ki, belə şeylər eləmək olmaz, heç vaxt araya girmək olmaz. İki sevən gəncin arasında girmək olar, bəlkə qızla danışarsan, özün zəng vurub söhbət edəsən. Olub belə bir cəhd eləmişsən? Bəli, eləmişəm, haradasa bir ay bundan öncə yəni, danışdıq. Mən dedim ki, onsuzsa mən gəlib gedəcəm sizə, yəni nə yolla olursa olsun. Yəni, bu planı çoxdan hazırlamışdım ki, yəni sizləri dəvət eləyim. Yenidən elçi düşəsən. Bəli, amma onun xəbəri yoxdur bu şeylərdən. Bu da bir yenilik olar yəqin ki, bizim adətən ənəmizdə ki, yenidən nişan qayıtsın, ikinci dəfə elçi üçün. O üzük haradadır, başı bəlalı üzük. Başı bəlalı üzük yoxdur. O üzük evdədir. Yox. Niyə nədir üzüyü? Bu, yəni, qaytarıldı. Bəli. Görmək istəmədin. Hə, mənim üçün biraz bir ağır oldu, yəni görmək istəmədim. İndi ikinci dəfə elçi gedərsən həmin qıza. Bu dəfə səhvini düzəldərsən, qızla bir yerdə gedərsən, öz ürəyi necə istəyər, həmin üzüyü də alarsan. İnşallah. Yəni, mən də o fikirdəyim belə. İnsan bəzən heç bilmir, adi bir səhvdən nəsə baş verir. Amma o şeyləri, məsəl üçün, səhv olaraq sən düşünmürsən, amma qıraqdan səhv görükür. Mən də indi oturub fikirləşirəm ki, həqiqətən də bu etdiklərim səhv edir. Hər ikimiz bilə bilə, nədən belə qalxdım zilə. Gözyaşımız dönüb selə, indi günah nə səndədir, nə Mən də yenə bu işin sülh yoluna, hər şey yaxşı olmaq üçün, xoşbəxtliyinə görə əlimdən, canımdan nə gərək onu mən fəda verərəm, üzr istəyirəm yenə də tamaşaçılar qarşısında, ümumiyyətlə, axsaqqalar qarşısında ki, mən bu oğul dedim, yəni oğlumun yolunda gedərəm, bu işin dalışıq.
Bəli, ata valideynlər. Qızın atasına, valideynlərinə zəng vurmusunuz ya gedib görüşüb danışanda nə dedilər? Necə reaksiya verirlər? Gəlmə səbəblər oldu ki, biz razı, bizlik bir iş yoxdur. Valla biz də istəyirik. Elə adam utanır, bir-birə salam məki ayırmaq olmaz, bildiyi ayırmaq. Gecəmiz gündüz yoxdur. Nə bilim valla, Allah özü kömək olsun. Ümid Allah. Beləcə soyuqlardan da gec bu sənəklər gediş-gəliş ancaq bu arada getməyi onlar qarşılayırlar. Onlar çay da içib düşüb. Yəni bu dəqiqədə mənə gəlir ki, biz getsək qapı üzümüz açıqdır. Elə insan görə Allah. Biz onlardan qədər razıyıq. Fərd neçə yaşın var? Mən 27. 27 yaşım var. Qızın neçə yaşı var? 23. 23. Necə tanış olmuşdunuz qızla? Tanışılıq necə olmuşdu? Valla elə o sualı mənə çox adam deyir. Bəzən elə deyirəm ki, yuxuda görmüşdüm, məsafə uzaq olduğuna görə deyirəm, yuxuda görmüşdüm, adresi getdim tapdım. Amma belə qardaşımın yoldaşı gilən onlar bir dostluğu olub, hazırda bir yolculuq eləyəndə anası ilə tanış olublar. Yəni, onlar vasitəçi olub əslində. Yəni, məsləhətlə olub da, bu yaxın qohumların məsləhəti ilə olub. Bəli. Toy kasetində görmüşsən. Yəni, həm toy kasetində də gördüm, həm də onlar, yəni... Nə qədər müddət oldu tanışlıq? Tanışlıq, belə deyim, artıq bir 3 ay tanışlıq oldu. Ondan sonra da yani, elçilərimi göndərdim, hər zəlavə alındı. Hər bir ötən səhərdə gözlədim səni. Hər bir itən günlərdə özlədim səni. İndi dünyamda belə dəyişsə məni. Səninəm bil ki, hər gün, hər zaman səni, hər bir ötən səhərdə... Bizim bu qohumçuluğu, mehribançılığı unutmayın. Biz istəyirik təkrarən yaxınlaşıb, lab ürəkdən bir toy mərasim quraq, xarş edən bizi düzgün başa düşsünlər, biz küsməmişik. Fərid, keçmiş nişanına, sevdiyin xanıma müraciətin ilə ürək sözləri bir də eşitsin səni. Mən buradan demək istəyirəm ki, mən onu çox istəyirəm, həqiqətən də. Yəni, nəsə bir səhvlər olub, düzdür. Yəni, inşallah belə şeylər təkrar olunmaz. Mən elə gəlir ki, o bir xırda bir səhvlərdir. Ona görə yəni, bütün həyatı puç eləmək olmaz. Ömrümün ən gözəl şirin nəğməsi sən. Fərd, orada valideynlərinin yanında hiss elədim ki, biraz sıxılırsan, söhbət eləyə bilmirsən. Ona görə dedim, biraz həyətə çıxaq, rahat söhbət eləyəsən. Necə baş verdi? Bu inciklik yəni bir dənə üzükdən ötürü, yaxud bir son zəngə getmə deməyə görə bu qədər böyüyə bilərdi məsələn? Mən də o sual özümə çox vermişəm valla. Amma bəzən hadisələri qabaqlamaq istəmişəm. Yəni, belə çıxıb ki, yalancı çıxmışam. Məsəl üçün, demişəm ki, əsəl filan şey alacam. Amma eləyə bilməmişəm o sözlərdən, xırda-xırda bir şeylərdən bir yalanım çıxıb da belə deyək. Yəni, onlarla da münasibətim var hal-hazırda, yəni atası ilə, qardaşı ilə, hamısı ilə. Sadəcə, qız, bəlkə qızın istədiyi var? Yox, onu da araşdırmışam, yoxdur elə bir şey. Araşdırmışam, sadəcə inad edir. Düzdür. Bəli, ona görə də sizlərə müraciət elədim. Bəlkə bu yenilik olar, bir yola gələr. Bugün yola gəlməyən, sabah ailə qurandan sonra da xırda məsələlərdən belə problem yarada bilər, yola gəlməz. Onu fikirləşirsən heç? Bəli, fikirləşirəm, amma çalışarıq ki, bir xırda məsələlər olmasın. Bəlkə ziyanlığın yarısından? Yox. Artıq ziyandayam. Yəni, istəyirəm ki, mənim olsun, vəssalam. Ya o deyə heç kim. Hörmətli tamaşaçılar, bax bu cürə. Elçiliyimiz belə yekunlaşdı. Amma biz çox təəssüf ki, qız evinə gedə bilmədi. Qız evindən xəbər aldıq ki, qız qoşulub başqasına, qoşulub qaçıb. Yəni, oğlana bu xəbəri çatdırmaq bizim üçün çox çətin oldu. Həqiqətən də mən onu sevirəm. Keçdi bu günlər. Mən elə gəlir ki, insan bir dəfə sevir və o şeyin də yolunda gedmək lazımdır. Mən də bu şeylərə hazırım. Fərd, hal-hazırda nə işlə məşğulsun sən? Mən hal-hazırda darvaza sexində işləyirəm, maliyyar kimi. Yəni, işim var. Pastayla usta. Bəli, usta kimi işləyirəm. Yəni, beşər qalan deyiləm.
İndi bax, deyirsən ki, yenidən Zaur Kemal müğənnilərimiz bir yerdə valideynlərlə bir yerdə elçi düşsün. Elçi düşməyini elçi düşəcəklər. Amma birdən yenə də qız razılığa gəlməsə. Mənə elə gəlir ki, yəni Zaur bəyin komandası ilə sizlə birgə ora yollansız, o artıq yumşalar. Sən getdin, səndən qalan yalnız xatirələr oldu. İndi günahkar kimdir? Sən mi, mən mi?